Göyçay rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları tərəfindən keçirilən profilaktik tədbirlər zamanı VAZ-21015 markalı avtomobilin sürücüsü Murad Həsənli təhlükəsizlik kəmərindən istifadə etmədiyi üçün ona saxla işarəsi verilib. Sənədləri yoxlanılarkən Həsənlinin sürücülük hüququnun olmadığı məlum olub və narkotik vasitə qəbul etdiyinə dair şübhə yarandığından o tibbi müayinədən keçirilib. Nəticədə sürücünün marixuana istifadə etdiyi müəyyən olunub. Həmin şəxs barəsində toplanmış materiallar baxılması üçün rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə Həsənli 15 sutka inzibati qaydada həbs edilib. Sam Təşimov, Bugün TV.